Dəyərli müştərilər, sizə gözəl bir dənə həyət evi çıxartdım satışa. Xırdalan şəhərində Tehmkoma Təbriz marketə yaxın bir məsafədə yerləşir. Yola yaxındır. Gördüyünüz kimi həyət hissəsidir. 3 otaqlıdır. Qiymətini indidən deyəcəm. 57 min manatadır dəyərli müştərilər. Remontı təzə olub, kürsülüdür. Mərkəzi kanalizasiya sistemidir. Belə evin təmirini sizə göstərəcəm. Gördüyünüz kimi bütün pəncərələrin qarşısı dəmir raşotka ilə raşotkalanıb. Və bura bizim giriş hissəmizdir. Giriş hissə solda mətbəximizdir, genişdir. Sağda gözəl bir otağımız. Və burada bizim geniş qonaq otağımız. Dəyərli müştərilər, remontu görürsünüz, təzə remont olub. Remontdan sonra yaşayış olunmayıb. Və burada da bir yataq otağımız. Tam təqdim eləyim. Evimiz gördüyünüz kimi qoşa daşdır. Bütün pəncərələrin qarşısı açıqdır. 57 min manata. Keçək sizə sanitar qovşağını göstərməyə. Müştərilər, burada bizim gördüyünüz kimi hamam otağı ilə sanitar qovşağımız bir yerdə. Qiymət olaraq 57 min manata start qiyməti çıxıb. Vaxtınıza görə təşəkkürlər. Səhifədə nömrəmiz var. Əlaqə saxlaya bilərsiniz. Bəyənməyi unutmayın. Sağ olun.